Antoine de Saint-Exupéry, Balaca Şahzade, 1. hissə. 6 yaşım olanda keçilməz meşələrdən bəhs edən Olmuş Əhvalatlar adlı kitabda çox qəribə bir şəkil gördüm. Bu şəkildə nəhəng bir ilan, boğa, yırtıcı heyvanı parçalayıb udurdu. Bu da həmin şəkil. Kitabda belə yazılmışdı. Boğa şikarını parçalamadan və çeynəmədən udur. Bundan sonra tam hərəkətsiz qalır və həzmin başa çatması üçün düz 6 ay sərasər yatır. Mən cəngəllik macəraları haqqında xeyli düşündüm və qəribəsi budur ki, birdən rəngli karandaşlarımı götürüb həyatımda ilk rəsm əsərimi çəkdim. Çəkdiyim şəkil belə alınmışdı. Bu şah əsərimi böyüklərə göstərdim və bu şəklin onlarda qorxu yaradıb yaratmadığını soruşdum. Onlar mənə cavab verdilər ki, şilyapa niyə qorxulu olsun ki? Ancaq mənim şəklimdə şilyapa zad yox idi. Burada fili udmaqda olan boğa çəkilmişdi. Qərara gəldim ki, böyüklərə bunu anlatmaq üçün boğanı daxildən çəkməliyəm. Böyüklərə də hər şey izah etməsən olmur. Beləliklə, ikinci şəklim belə alındı. Böyüklərin tövsiyəsi bu oldu ki, boğanı daxildən yaxud xaricdən çəkməyə boşlayıb, daha çox coğrafiya, tarix, hesab və qrammatika ilə məşğul olum. Beləcə hələ 6 yaşım deyikən, ümidverici rəssamlıq sənətini bir kənara tulladım. Hə, artıq bildiyiniz kimi, birinci və ikinci rəsimlərimin gətirdiyi uğursuzluq məni büsbütün həvəsdən salmışdı. Bilirsiniz, böyüklər tək başına heç nəyi bütün dolğunluğu ilə anlaya bilmirlər. Uşaqlar da onlara saysız-hesabsız izahlar verməkdən doğrudan da usanır, yorulub əldən düşürlər. Beləcə mən özümə başqa sənət seçməli oldum və təyyarə sürməyi öyrəndim. Dünyanın demək olar ki, hər yerində olmuşdum. Düzünü desəm, coğrafiya bu baxımdan mənim əlimdən tutdu. Məsələn, gözucu baxmaqla Çinlə Arizonanı dəqiq şəkildə ayıra bilirdim. Gecənin bir vaxtı işdir azı beləsəydim, coğrafi biliklər əlimdən tutmuş olurdu. Həyatım boyu bir sıra ciddi adamlarla rastlaşmışdım. Böyüklər arasında da həm söhbətlərim çox idi və mən inanın ki, onları çox yaxından müşahidə etmişdim. Amma yenə də onlar haqqında ilkin təəssüratlarımda elə bir dəyişiklik baş verməmişdi. Günlərin bir günü onlardan daha müdrik görünən biri ilə rastlaşanda, həmişə üstümdə gəzdirdiyim birinci şəkli ona göstərmək qərarına gəldim. Onun doğrudan mı ağıllı olduğuna əmin olmaq istəyirdim. Ancaq işə bax, o da mənə eyni cavabı verdi. Bu ki şilyapadır. Belə olduqda ona nə bu adam, nə keçilməz meşələrdən, nə də ulduzlardan danışdım. Məcbur olub onun düşüncə səviyyəsinə indim. Onunla bridgedən, kart oyunundan, golfdan, siyasətdən və qalstuklardan danışdıq. Böyüklər də belə bir ağıllı kəmalı birisi ilə həm söhbət olmaqdan məmnunluq hissi keçirirdilər.